Gəncədə qardaş bacısını qətlə yetirib. Nə qədər qəribə səslənsə də hadisənin sosial şəbəkə üstündə baş verdiyi bildirilir. Sosial şəbəkə ilə qətlin nə əlaqəsi var? Dəhşətli cinayətin təfərrüatları süjetdə. Hadisə Gəncə şəhərində Əminbəyli küçəsi ilə Şahsevərlər küçəsinin kəsişməsində yerləşən evlərin birində baş verib. 22 yaşlı Əli Allahverdizadə özündən 1 yaş kiçik bacısı Pəri Allahverdizadənin boğaz nahiyəsinə bıçaqla xəsarətləri yetirərək qətlə yetirib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Meyit müayinə olunmaq üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Gəncə şəhər şöbəsinə aparılıb. İlkin məlumata görə qardaş bacısının həyatına Instagramdan istifadə etdiyi üçün son qoyub. Çox yaxşı ailədilər. Qız da yaxşı qızdır. Oğlan da onun kimi. Tərbiyəli, mərifətli, qanacaqlı, idmançı olub. Eşidəndən şoka düşdük. Analar yox idi, nənə saxlamışdı. Dalaşdıqlama yox idi. İki dəfə universitetə girib oxumuyub intaz. Niyə? Qardaş bu. Hə, deyir oxuma. Qardaşı dedi ki, oxuma da. Hadisəni törətdikdən dərhal sonra Əli Allahverdizadə özü polisə təslim olub. Gəncə şəhər prokurorluğunda qəsdən adam öldürmə, yəni Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanmış, hazırda zərurlu intensiv cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Qeyd edək ki, bacısını qətlə yetirən Əli Allahverdizadə hərbçi olub. Əkbər Əlizadə, Mədinə Niknecad, Məhəmməd Hacızadə, ATV Xəbər.